yüzlərlə yenə yetəri qədər yüksək bir nəticə göstərdi. Protasiyada iki ən güclü gimnast var, ikisi də eyni ölkəni təmsil edir. Bolqariya, Bolqaristan daha doğrusu, Stiliana Nikolova və Eva Brizaliyeva. Yəni, Bolqaristan ümumiyyətlə bədii gimnastikada ən güclü ölkələrdən biridir. Xüsusilə qrup hərəkətləri, komandalarında da çox yaxşı nəticələri var və fərdi növlərdə də üstündürlər. Çox möhtəşəm bir çıxış izlədik. Yalnız çıxışın ortalarında təxmini bir kobud səhvə yol verdi.